bənd nəfsimizdən çıxa bilmişik? Ağar bənd nəfsdən çıxsa azadıdır. Mərhumiyyətullahu arz mərhəşin Necefin əlilimiş demiş. Əvəli tələbəcidə mənə bi xol üzvilikdə bicarov qala bilməydim. İmam zamanı şoqunlandım. Liza hər çarşənbə geddim məscid-i səhliyə ta tə 40 dənə çarşənbə gedəm ağanı görməyə. 37-ci, 36-cı çarşənbə idi gedildim. Nəcəftən get çıxdım, qaranlıq oldu hava. Qorxuydum. Dozdan, Nəcəftən, Quta, o təriqondan qorxuydum. Şəhər kəsəndən, qəftan olan. Qəndəkdə vurmuşdular məclis sahələrin ətrafına. Qorxuydum oradan necə keçəcəm? Mənə bir bəhşət üz vermişdi. Gördüm bir nədir daldı o qaranlıqda çağırır. Seyid, seyid, dayan ba həm gedək. Dayandım, təəccübləndim bu qaranlıqda necə görüm mən seyidəm? Acab tez gücü var? kar onu gözmən qadının qabağımı görmürəm mən başımda qara muammana gürür seyid seyid dayancına ondan dey getdik varıda olduq məscidi səhliyə başladı məndən söhbət eləməyə biəs söhbət eləyəndən sonra tamam əsrarını çıxdı nə oxuyurdu təcvir idim bu seyid harda da çox yiviydi bu kimdir ondan mənə dedi ki seyid istəməyənsən şam yesən dedim niyə dedi gecə-gecə mənə qonaq olsan açdı düz vəsət izimistan idi O zaman Vəsət İzmistan heç cana albən duydu. Açdı gördüm, "Xiyar, 3 dənə tərə təzə xiyar al an Cülüpaslı" dedi tərləyibdi. "Al an, gedirik edə quş görək. Sən yox xiyar mənə." "Yedük." Ondan başladı ibadət elə məscidi səhrlərin qurtardı. Buyurdu Seyyid, "Getməsən məscidi Kufəyə." dedim, "Yox." Dedi, "Mənə etsək burada qalıbsan, dedim istəyəm ağanı çörəm." Ondan dedim ağa bir icazə ver çıxım məsciddən sonra bir işim var qəydim. İndi məsciddən çıxdım qəytən bir məşğəcə çıxıb. Heç cisə sıtazə mürur elədim. Tamam əsraradı mənə də gəl bu. Seyyid kimmişim gördüm ağayımın zamanının mənzərinə çatmışam. <laughs> <laughs>